Hoş gördük değerli izleyiciler. Asıl Azərbaycanda tek tərəf programına baxırsınız. Bugünkü söhbətimizin qonağı Müsavat Partiyasının başkanı Arif Hacıbıdır. Arif Bey ile biz gündəmdə olan məsələləri müzakirə etməyə çalışacağız. Söhbətimizə başlamadan öncə sizdən xahişim bu kanala abunə olub, bu verilişi bəyənib paylaşmağınızdır ki, daha çox izleyiciler baxa bilsin. Arif Bey, hoş gördük. Çox sağ olun. Arif Bey, təbii ki ilk sual Azərbaycan Silahlı Qüvvələrinin əks hücum əməliyyatı ilə bağlıdır. Artıq bugün 12-ci günüdür Azərbaycan Silahlı Qüvvələri əks hücum əməliyyatı həyata keçirir. Bu 12 günü ümumi dəyərləndirsəniz, həm informasiya siyasəti baxımından, həm hərbi baxımından, yəni ümumi olaraq, hərbi, təbii ki oradakı biz hansısa bir hərbi əməliyyatdan detallı xəbərimiz ola bilməz. Ümumi olaraq fikriniz nədən ibarətdir? Mən isə bilirəm ki, biz Azərbaycan tarixinin çox mühüm bir dövrünü yaşayırıq. Bu müddət ərzində Azərbaycanda hər hansı bir pərakəndəlik hiss olunmur. Şəhərlərimiz bombalanır, qaça-qaç yoxdur, gərginlik yoxdur. Eyni zamanda Bakı şəhərində, digər iri şəhərlərimizdə hər hansı bir xaos, hər hansı bir gərginlik hiss olunmur. Eyni zamanda Azərbaycan xalqı tam şəkildə ordumuzun arxasında birləşib. Mən bilirəm ki, qan köçürmə məntəqələrinin qarşısında çox böyük növbələr var. Mən bilirəm ki, bütün təmas xətti boyunca vətəndaşlar orduya dəstək üçün ərzaq məhsulları, paltar və digər məmulatlar aparırlar. Əslində, orada bildirilir ki, bunlara heç ehtiyac da yoxdur. Ancaq belə bir böyük bir növbələrin orada yaranması barədə məlumatlar var. Bundan başqa açıq aydın görünür ki, Azərbaycan ordusunun texniki imkanları düşmən ordusundan qat-qat üstündür və indi müharibə əsasən texniki imkanlar hesabına aparılır. Yəni, müharibə yalnız əskərlərin qarşı-qarşıya durması ilə aparılan bir müharibə deyil. Hərgah elə əskərlərin qarşı-qarşıya durmasında da Azərbaycan ordusunda çox ciddi bir ruh yüksəkliyinin olduğu, əksinə erməni ordusunun kifayət qədər ruh düşkünlüyü vəziyyətində olduğu və orada bir pərakəndəliyin, bir xaosun yarandığı açıq şəkildə görünür. Mən bu dövrü çox yüksək qiymətləndirirəm. Azərbaycanda bəlkə də son illərdə ilk dəfədir ki, belə bir həmrəylik şəraiti yaranıb. Azərbaycan xalqı vahid bir mexanizm kimi, vahid bir qüvvə kimi birləşib və hər kəsin diqqəti Qarabağdadır. Hər kəs Qarabağda uğurlara çalışır, uğurlara sevinir. Hər kəs çalışır ki, bu uğura öz töhfəsini versin. Şəhidlərimizə Allah rəhmət eləsin, yaralılarımıza Allahdan şəfa diləyirəm və bu şəhid ailələrinin də bu məsələlərə bu cür dözümlü yanaşmasının özü də fərqli bir vəziyyətdir. Baxmayaraq ki, gənc övladları orada həlak olur, ancaq ən çox səslənən şuar, vətən sağ olsun şuarıdır ki, bu da Azərbaycan cəmiyyətinin öz əraziləri uğrunda, öz dövləti uğrunda, vətən uğrunda müharibəyə hazır olduğunu göstərir. Mən hesab edirəm ki, biz dövlət olaraq, millət olaraq bu müharibəyə hazırıq və dövlət olaraq, millət olaraq bu müharibəni vətən müharibəsi kimi qəbul edirik və məndə böyük bir daxili inan var ki, biz bu müharibədə qalib gələcəyik. Arif Bey, hər zaman Azərbaycanın ərazi bütövlüyünü silahlı qüvvələrimiz vasitəsilə müharibə yolundan bərpa məsələsi gündəmə gələndə belə bir fikir hökm olur ki, xarici dövlətlər, xüsusilə də Rusiya buna mane olacaqdır. İndi biz Rusiyadan hələlik, Rusiya prezidentinin açıqlamasında belə bir bəyanat eşitdik ki, o hazırda əməliyyat gedən yer Azərbaycan ərazisidir. Yəni, buranı Azərbaycan, Qarabağ Azərbaycan ərazisi kimi tanıdı. Digər dövlətlərin münasibətini siz necə qiymətləndirirsiniz? Məsələn, yadınızda siz də yaxşı xatırlayırsınız ki, Fransa Minsk qrupunun həmsədirliyinə saxta yolundan 96-cı ildə seçildi. Biz Azərbaycan hakimiyyəti, hökumət, həmcə ictimaiyyət, həmcə Almaniyanı təklif edildi. Almaniyadan da bilirsiniz ki, bir açıqlama gəldi ki, Azərbaycana baskı olmalıdır. Ümumiyyətlə, siz həm Türk dünyası olsun, qonşu ölkələr, İran olsun, Rusiyanın, bu ölkələrin münasibətini necə qiymətləndirirsiniz? Açığı, hal-hazırda Qarabağ probleminin ədalətli həlli üçün, yəni Azərbaycanın ərazi bütövlüyünün təmin olunması şərti ilə həll olunması üçün unikal bir geopolitik şərait yaranıb. Xüsusilə Azərbaycan hakimiyyətinin Türkiyə ilə öz fəaliyyətini bu şəkildə
uzlaşdırmağa nail olması çox ciddi bir hadisədir. Türkiyə həmişə Azərbaycanın müttəfiqi olub. Hələ bu bizim bu müttəfiqliyimizin tarixi yalnız bu əsrdə deyil, hələ ötən əsrdə də elə 18-ci ilin 15 sentyabrında Bakıya gələn Qafqaz İslam Ordusu Bakını və Abşeron yarımadasını işğaldan azad etdiyi dövrdən sonraki dövrlərdə Türkiyə daim Azərbaycanın müttəfiqi olub. Ancaq indiki qədər yaxın münasibətlərin qurulması və bir vahid bir mexanizm kimi, vahid bir sistem kimi Qarabağ probleminin həlli istiqamətində bu iki dövlətin, Türkiyə və Azərbaycanın birgə fəaliyyəti, mənə elə gəlir ki, əvvəlki dövrlərdə olduğundan indi daha üstündür. Başqa bir məsələ Rusiya ilə bağlıdır. Açıq aydın görünür ki, Rusiya burada konfliktin tərəflərindən biri olmaq istəmir. Adətən belə olmuyub. Yəni, biz görmüşük ki, Rusiya bir qayda olaraq açıq şəkildə və birmənalı olaraq Ermənistanın müdafiəsinə qalxıb və faktiki olaraq Azərbaycanın ərazilərinin işğaldan azad olunmasına imkan verməyib. Ancaq son, hər halda bu 12 gündə gedən döyüş əməliyyatlarında Rusiyanın mövqeyi xeyli dərəcədə bitərəf bir mövqedir və əslində elə Minsk qrupu həm sədrlərindən biri olan Rusiyanın əvvəldən də bu cür davranması lazım idi. Azərbaycanın Türkiyə ilə öz siyasətini uzlaşdırmağa bacarması, eyni zamanda həm Azərbaycanın Rusiya ilə, həm də Türkiyənin Rusiya ilə öz siyasətini uzlaşdırmağı bacarması, mənə elə gəlir ki, son dövrün uğurlu hadisəsi kimi dəyərləndirilməlidir. Regionda mühüm güclərdən biri, güc mərkəzlərindən biri İran dövlətidir. Bilirsiniz ki, İran dövləti bir qayda olaraq Ermənistana dəstək verir. Xüsusilə Ermənistanın iqtisadi baxımdan çökməsinin qarşısının alınmasında, ora humanitar dəstəyin verilməsində, ora ilə ticarət əlaqələrin qurulmasında, investisiya qoyuluşunda İran həmişə mühüm rol oynayan dövlətlərdən biri olub. Müharibənin ilk günlərində də tərəddüdlü və eyni zamanda Azərbaycanın mənafelərinə uyğun olmayan mövqelər sərgilənirdi. Eyni zamanda müəyyən silahların, müəyyən yüklərin İran ərazisindən işğal olunmuş Azərbaycan əraziləri üzərindən həm Dağlıq Qarabağa, həm də Ermənistana verilməsi faktları mövcud idi. Sonrakı mərhələdə Təbrizdə, Ərdəbildə, Tehranda orada yaşayan soydaşlarımızın hərəkatı başlandı. Eyni zamanda görünür, Türkiyə ilə Rusiyanın bu məsələdə davranışları, eyni zamanda Azərbaycan ordusunun apardığı uğurlu hərbi əməliyyatlar İranın bu məsələyə münasibətinə təsir göstərdi. Son dövrlərdə İran hər halda xeyli dərəcədə bu məsələdə bitərəf kimi görünür və İranın özündə Azərbaycanı sevən, Azərbaycana bağlı olan bəzi yüksək vəzifə tutan şəxslər tərəfindən də Azərbaycanın mənafelərinə uyğun olan, yəni həqiqətə uyğun olan, əslində biz Azərbaycanın mənafelərinə uyğun deyirik. Azərbaycanın mənafeləri nədir? Azərbaycanın mənafeləri həqiqətdir, ədalətdir. Yəni biz Azərbaycanın ərazi bütövlüyü uğrunda müharibə aparırıq. Müharibə Azərbaycanın ərazisində gedir və Azərbaycan ərazilərinin işğaldan azad olunması uğrunda müharibə gedir. Yəni bu baxımdan əslində beynəlxalq hüquqa görə bütün dünya dövlətləri əgər beynəlxalq hüquqa hörmətlə yanaşırlarsa, hökmən Azərbaycanın yanında olmalıdırlar, Azərbaycana dəstək verməlidirlər. Prezident İlham Əliyev həm xalqa müraciətində, həm də sonrakı müsahibələrində Azərbaycanın şərtini açıqladı. Bu münaqişənin ateşkəsi olması üçün, silahların susması üçün. O dedi ki, erməni tərəfi bəlli bir cədvəl təqdim eləməlidir ki, öz qoşunlarını Azərbaycan ərazisindən hansı mərhələlərdən çıxardacaqdır. Siyasi hakimiyyət bu şərtin arxasında dura biləcəkmi? Nəzərə alsaq ki, bugün də Moskvada Azərbaycan və Ermənistan Xarici İşlər Naziri görüşür. Kreml açıqlayıb ki, biz humanitar bir ateşkəs elan eləmək istəyirik. Bizim də indi bu söhbət günorta vaxtı gedir, indi verilişimiz axşam yayınlanacaq. Sizcə siyasi hakimiyyət bu şərti qoruyub saxlaya biləcəkmi yəni qarşı tərəfə? Həm Əliyevin irəli sürdüyü şərtlər beynəlxalq hüquq normalarına uyğun olan şərtlərdir. Bu şərtlər hələ 1993-cü ildə Birləşmiş Millətlər Təşkilatının qəbul etdiyi 4 qətnamədə də öz əksini tapıb. Eyni zamanda bundan sonrakı mərhələlərdə bilirsiniz ki, Madriddə qəbul olunan Madrid prinsipləri adlanan sənəddə də yenə də Azərbaycan ərazilərinin demilitarizasiyası, yəni ordunun, silahlı qüvvələrin Azərbaycan ərazisindən çıxarılması
təklifi irəli sürülüb və Ermənistan əslində faktiki olaraq həm beynəlxalq hüququ, həm beynəlxalq birliyin qəbul etdiyi sənədləri, qərarları ignor edib və indi Azərbaycan ordusunun gücü ilə biz Ermənistanı beynəlxalq hüquq normalarına əməl etməyə məcbur etmək xətti götürmüşük. Yəni bu baxımdan Azərbaycan dövlət başçısının irəli sürdüyü şərtlər tamamilə düzgün şərtlərdir və əslində beynəlxalq hüquqa əsaslansaq, Ermənistan bu şərtləri qeyd şərtsiz qəbul etməlidir. Əgər Ermənistan bu şərtləri qəbul edərsə və yalnız bu halda Azərbaycanda atəşkəs davamlı ola bilər və sülh davamlı ola bilər. Yəni bir dəfəlik sülhə yalnız bu yolla nail olmaq mümkündür. Başqa bir halda hətta müvəqqəti bir atəşkəs olsa da və sizin dediyiniz kimi məsələn Moskvada olan görüşdən sonra bir müvəqqəti atəşkəs razılığı əldə olunsa belə bu problem həll olunmur. Yəni bu atəşkəsdən sonra yenə də bu problem qalır və yenə də bu müharibə bərpa olunacaq. İndiki nəsillər, bundan sonraki nəsillər hökmən bu problemi bir dəfəlik həll etməli olacaqlar. Məsələnin bir dəfəlik həlli yolu isə erməni silahlı birləşmələrin Azərbaycan ərazisindən çıxmasıdır. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsidir. Təbii ki, bundan sonra Azərbaycanda hansısa başqa millətlərin nümayəndələrinin yaşaması Azərbaycan üçün heç vaxt problem olmayıb. Elə hal-hazırda Azərbaycanda Bakı şəhərində, Gəncədə, başqa şəhərlərdə 30 minədək erməni millətindən olan adamlar yaşayır və o yalnız Ermənistandır ki, o monoetnik bir dövlətdir. Orada başqa millətlərin yaşamasına, başqa konfessiyanın nümayəndələrinin orada öz dini vicdan azadlığına nail olmasına imkan verilmir. Ancaq Azərbaycanda belə bir problem yoxdur. Əsas məsələ ondan ibarətdir ki, Azərbaycan öz siyasi iradəsini ortalığa qoysun və mən hesab edirəm ki, məhz indi, bu günlərdə Qarabağ problemini bir dəfəlik həll etmək üçün bir ciddi tarixi şans yaranıb və bu tarixi şansı dəyərləndirmək və bu tarixi şansdan hökmən istifadə etmək lazımdır. Atəşkəs imzalandı, humanitar da deyil, sadəcə silahlar sustu, müharibə dayandı. Həmçəki danışıqlar yenidən başladı, yəni ortada bir cədvəl yox, erməni silahlı qüvvə. Bunu ictimaiyyət, siz müxalifət partiyasının lideri olaraq necə qarşılayacaqdır? Bu siyasi hakimiyyət üçün hansı nəticələri ola bilər? Mən bunu mümkünsüz hesab edirəm. Hər halda dövlətin rəhbərliyində olan şəxslərin açıqlamalarını ciddi şəkildə və diqqətlə izləyirəm. İstər dövlət başçısının, istər onun köməkçisi Hikmət Hacıyevin açıqlamalarından açıq şəkildə görünür ki, hakimiyyətin mövqeyi bu məsələni indi bitirmək və bu problemi gələcək nəsillərə saxlamamaqdır. Ona görə açığı mən hətta belə bir variant üzərində düşünmək belə istəmirəm. Siz girişdəki sualda dediniz ki, bir ictimaiyyət bütöv olubdur, birlik olubdur məsələdə, siyasi hakimiyyətə də dəstək verətdir müxalifət. Siz müxalifətin siyasi hakimiyyətə dəstəyini yetərli sayırsınız bu məsələdə, bu müharibənin gedişində? Döyüş əməliyyatları başladıqdan dərhal sonra, bir neçə saat sonra Müsavat Partiyası bu məsələ ilə əlaqədar bəyanat qəbul edib. Bizim bəyanatımız müxtəlif dillərə tərcümə olunaraq bütün dünyaya göndərilib. Biz bunu çox vacib sayırıq və Azərbaycan müxalifətinin, xüsusilə Azərbaycanın bütün dünyada demokratik qüvvələr kimi söz və ifadə azadlığı, fundamental insan haqları uğrunda mübarizə aparan, azad seçkilər uğrunda mübarizə aparan siyasi təşkilatlarının bu məsələdəki dəstəyi xüsusilə önəmlidir. Çünki bütün dünyaya erməni tərəfi bu müharibəni bir tərəfdən dinlər arası müharibə kimi təqdim etməyə çalışır. Belə bir görüntü yaratmağa çalışırlar ki, bu güya xristianlıqla İslam arasında olan bir müharibədir. Onların diktə etməyə və bütün dünyaya çatdırmaq istədikləri başqa bir məsələ isə güya bu avtoritar Azərbaycan hakimiyyəti ilə dırnaq arasında demokratik Ermənistan hakimiyyəti, demokratik Ermənistan arasında olan bir müharibə, yəni avtoritarizmlə demokratiya arasında olan bir müharibə kimi təqdim etmək istəyidir. Bu baxımdan Müsavat Partiyasının bu məsələdəki mövqeyi və bu müharibənin əslində hakimiyyətin yox, Azərbaycan xalqının müharibəsi olduğunu, bunun bütövlükdə Azərbaycan xalqı üçün vətən müharibəsi olduğu fikrinin bütün dünyaya çatdırılması Ermənistanın bu istiqamətdə apardığı təbliğata zərbə vurur. Eyni zamanda bütövlükdə bu davranış Azərbaycanın mövqelərinin güclənməsinə, Azərbaycanın iradəsinin güclənməsinə, həm siyasi hakimiyyətin, ilk növbədə isə Azərbaycan ordusunun arxayınçılıqla döyüş əməliyyatlarını davam etdirməsinə şərait yaradır. Baxın, Ermənistan
dinç şəhərləri, dinç əhalini deməli bomba ateşinə tutur. Məsələn, Azərbaycanın əhalisinə görə ikinci şəhəri olan Gəncəni bombalayır, Sərhədyanı rayonları bombalayır. Burada məqsəd nədir? Onlar xaos yaratmağa çalışırlar. Onlar istəyirlər ki, Azərbaycanda yeni bir qaçqın dalğası yaransın, siyasi qüvvələr bu məsələ ilə əlaqədar daxili siyasi mübarizəyə başlasın. Ancaq əksinə, onlar buna nail ola bilmədilər. Ermənistanın Azərbaycana qarşı bu aqressiv mövqeyi, Azərbaycan ərazilərinin bombalanması, dinc əhaliyə qarşı onların həyata keçirdiyi bu hərbi əməliyyatlar əksinə Azərbaycan cəmiyyətini bir qədər də mətinləşdirdi, möhkəmləndirdi. Eyni zamanda Azərbaycan cəmiyyətində daha ciddi bir birlik yarandı. Yəni Azərbaycan artıq dövlət kimi formalaşmış bir dövlətdir. Azərbaycan həm əhali potensialına görə, həm iqtisadi potensialına görə, həm hərbi potensialına görə, həm haqlı olduğu üçün siyasi iradəsinə görə Ermənistandan üstündür və mənə elə gəlir ki, bu üstünlüyü biz qələbə qazandığımız günə qədər qoruyub saxlamalıyıq və bundan sonraki dövrlərdə bu əldə etdiyimiz üstünlükdən Azərbaycanın bir dövlət kimi, xalqımızın bir millət kimi, xalq kimi inkişafı üçün və Azərbaycanın dünya birliyində daha layiqli bir yer tutması üçün bu üstünlükdən istifadə etməkdə davam etməliyik. Sizdə bu ordunun müəyyən uğurları oldu, müəyyən də çox ciddi bir uğurdu əslində 26 ildən sonra. Siz adətən təbrik edəndə dövlətimizin və ordumuzun yanında Qarabağ azad olunsa, siyasi hakimiyyəti təbrik edərsiniz də herhalde. Azad olunması Azərbaycan tarixi üçün çox əhəmiyyətli, çox həlledici bir məsələ olacaq. Bu elə bir qələbə olacaq ki, məsələn bu qələbənin bayram gününü 28 may günü ilə, 15 sentyabr günü ilə, yəni Bakının Abşeronun işğaldan azad olunduğu günlə müqayisə etmək mümkün olacaq və indiki şərtləri nəzərə alsaq, bəlkə də deyək ki, Azərbaycanın müstəqillik günündən sonra Azərbaycan tarixinin, yəni Azərbaycan Respublikası tarixinin ən həlledici, ən mühüm günü məhz Qarabağın işğaldan azad olunduğu gün olacaq. Qarabağın işğaldan azad olunması yalnız ərazi bütövlüyünün təmin edilməsi demək deyil. Bu, millətimizin özünə inamının qayıtması deməkdir. Bu, millətimizin içindən böyüməsi deməkdir. Bu, millətimizin bütövlükdə dünyada nüfuzunun qalxması deməkdir. Bu, Azərbaycanın həm regionda, bütövlükdə dünyada təsir imkanlarının artması deməkdir. Bu, o qədər mühüm bir gündür ki, Müsavat Partiyası olaraq biz bu günün tez gəlməsi üçün bizdən asılı olan hər şeyi edəcəyik. Və mən əminəm ki, o gün çox yaxın vaxtlarda olacaq və biz hamımız bir-birimizi təbrik edəcəyik. Prezident Administrasiyasının siyasi partiyaları və qanunverici iş şöbəsinin müdürü Ədalət Vəliyev ilə bir görüşünüz oldu. Bununla bağlı sizin bir açıqlamanızı da öz sosial şəbəkədə yayımladınız. Mən xatırlayıram, parlament seçkilərindən sonra təklif olmuşdu, sizin şərtiniz olmuşdu, görüşmək istəyirsə, buyurun, gəlin, qapımız açıqdır, yəni Müsavat Partiyasının bax, burada görüş keçirək. Onlar nəsə anlaşma olmamışdı, nəsə görüş baş tutmamışdı. İndi necə baş verdi ki, bu sizin Ədalət Bəylərin görüşünüz alındı, görüş harada keçirildi, mümkünsə nə müzakirə olundu, nə qərar alındı? Əvvəla o dəfə bizə təklif olunan görüş bir tanışlıq görüşü idi. Mən orada bildirmişdim ki, biz hansı mövzuları müzakirə edəcəyik. Mənə bildirmişdilər ki, bu yalnız tanışlıq bir görüşüdür və tanışlıq görüşü üçün yəqin ki, tanışlığa can atan tərəf özü bu məsələdə təşəbbüs göstərib, yəqin ki, bizim qərargahımıza gəlməli idi, bu aydın idi. Eyni zamanda müəyyən bir istəklər vardı ki, Prezident aparatı tərəfindən yaradılan hansısa bir siyasi partiyalar formatına Müsavat Partiyası daxil olsun. Biz bunu məqbul hesab etmirik, çünki orada fəaliyyət göstərən, yəni həmin bu 50 siyasi partiya ki qeyd olunur, o partiyaların təxminən yarısını mən ümumiyyətlə adını bilmirəm və onların əksəriyyətinin rəhbərlərini tanımıram, baxmayaraq ki, 30 ildir publik siyasətlə məşğulam, yəni Azərbaycan cəmiyyətinə bəlli olmayan partiyalar. Bəzi partiyalar var ki, mən onlarla əməkdaşlıq etmək istəmirəm, yəni ona görə bizim hər hansı bir formatda fəaliyyət göstərməyimiz hesab edirəm ki, Azərbaycan cəmiyyətinin də maraqlarına uyğun deyil. Müsavat Partiyası fərqli bir partiyadır. Həm tarixi baxımdan, həm bugünkü baxımdan Müsavat Partiyasının fikri, Müsavat Partiyasının rəyi həm Azərbaycan cəmiyyəti üçün fərqli olaraq maraqlıdır digər partiyalardan. Eyni zamanda beynəlxalq birliyi üçün maraqlıdır. Müsavat Partiyası ALDE qrupunun üzvüdür. Bizim Avropada olan 70 siyasi partiya ilə müttəfiqlik münasibətlərimiz, əməkdaşlıq münasibətlərimiz var və biz bu imkanlardan bir partiya olaraq
həm də Azərbaycanın mənafələri üçün istifadə edirik. Elə mən qeyd etdim, biz dərhal, elə sentyabr ayının 27-sində səhər saat 9-da artıq bütün dünyaya bəyanatımızı yaydıq və bu müharibəyə münasibətimizi bildirdik. Avropanın bir çox mətbuat orqanları, xüsusilə bizimlə müttəfiqlik edən siyasi təşkilatlara məxsus olan saytlarda bizim bəyanatımızdan nümunə gətirilərək, sitat gətirilərək bu hadisəyə qiymət veriləndə o rəydən əsaslandılar, faydalandılar. Və biz Müsavat Partiyası olaraq ümumilli məsələlərdə hakimiyyətlə, danışıqlara, müzakirələrə hazır olduğumuzu bildirmişdik. Yenidən bizə müraciət etdilər və bildirdilər ki, yalnız Müsavat Partiyası ilə bir söhbət etmək niyyəti var və eyni zamanda mövzu məhz Qarabağ mövzusu olacaq. Yəni, biz əvvəlcədən müəyyən edilmiş və Azərbaycanın milli mənafələri üçün həmişə əhəmiyyətli olan, amma indiki dövrdə xüsusilə əhəmiyyətli olan Qarabağ mövzusunu, müzakirə dəvətini qəbul etməyə bilməzdik. Görüşümüz bir tərəf bir yerdə oldu və mənə elə gəldi ki, kifayət qədər səmərəli görüşümüz oldu. Bir çox məsələləri müzakirə etdik. Müsavat Partiyasının məsələlərlə əlaqədar mövqeyini açıqladıq və Müsavat Partiyası yəqin ki, döyüş əməliyyatlarının getdiyi bütün dövrlərdə çalışacaq ki, partiya olaraq üzərinə düşdüyü vəzifələri yüksək səviyyədə yerinə yetirsin. Əgər izləyirsinizsə, biz həm bu məsələlərdə bağlı xalqa müraciət edirik, eyni zamanda konkret təkliflər də çıxış edirik. O təkliflərin bəzilərini mən birbaşa həmin görüşdə Ədalət Vəliyevə də təqdim etdim, fikirlərimi dedim. Ondan sonraki dövrlərdə də biz istər Minsk qrupu həmsədirləri ilə bağlı, istər Azərbaycanın bu dövrdə olan xarici siyasəti ilə bağlı, istər hərbi siyasəti ilə bağlı öz mövqelərimizi açıqlayırıq və çalışırıq ki, üzərimizə düşən missiyanı uğurla yerinə yetirək və Azərbaycanın bugünkü çətin günündə, bugünkü vətən müharibəsi dövründə bu Saat Partiyası olaraq prosesə öz tövbəmizi verək. Davam eləsin bu səpkidə, yoxsa bu mövzu ətrafında cəsad zəmiyyət daşıyır? Qarabağ məsələsini müzakirə etdik və mən orada bildirdim ki, bizim əvvəlki bu məsələyə yanaşma prinsipimiz qüvvədədir. Müsavat Partiyası Azərbaycanın ümumilli məsələləri ilə əlaqədar müzakirələr apara bilər, ancaq Müsavat Partiyası hər hansı bir formatlara daxil olmayacaq. Yəni, mənim bu məsələlərlə əlaqədar həm də Müsavat Partiyasının məsələlərlə əlaqədar mövqeyi bundan ibarətdir. Əgər yenə də Azərbaycan dövlətinin, Azərbaycan cəmiyyətinin maraqlarını ifadə edən hər hansı məsələlərlə əlaqədar ciddi müzakirələrə ehtiyac yaranacaqsa, biz bunu hakimiyyətlə və digər siyasi qüvvələrlə müzakirə edəcəyik. Arbey, sözünüzdə qüvvət ki, o format məsələsinə, bu son günü birinə mən şahid oldum. O partiyalar da yenə 50 deyirlər, orada 49 partiya etiraz Fransa prezidentinin bəyanatına, məlum bəyanatına etiraz olaraq məktub bəyanat verdilər. Amma siz də təxminən eyni tonda bir bəyanat amma müstəqil olaraq verdiniz. Yəni, qərarınız odur ki, tək olsun, yəni hər hansı Müsavat Partiyası danışıqlar olacaqsa, diyalog olacaqsa, təkbətək olacaq, hansısa bir geniş partiyalar formatında olmayacaq, elə mi? Bəli, belə razı, mən hesab etmirəm ki, Fransanın həmsədirliyi ilə əlaqədar olan bəyanatımız eyni məzmunludur. Yəni, bizim bəyanatımız xeyli dərəcədə məzmun baxımından da fərqlənir, mahiyyət baxımından da fərqlənir. Yəni, forma baxımından etiraz edir. Emmanuel Macron dünyada demokratik bir dövlətin demokratik bir lideri kimi tanınır. Və o, Azərbaycana qarşı hər hansı bir fikirlər səsləndirərkən, daim, əgər siz Fransa mətbuatını izləmiş olsanız, Avropa mətbuatını izləmiş olsanız, açıq aydın görərsiniz ki, burada hökmən Azərbaycanda bir avtoritar rejimin olmasını və güya bu konfliktin Azərbaycanda olan siyasi vəziyyətə bağlanması ilə əlaqədar meyillər var. Yəni, belə olan halda bütün dünyada, xüsusilə Avropada demokratik bir təşkilat kimi tanınan, Azərbaycanda demokratik cəmiyyətin qurulmasını əsas hədəf seçən bir partiya olaraq Müsavat Partiyasının ayrıca mövqeyi mənə elə gəlir ki, xüsusi əhəmiyyət daşıyır. O baxımdan biz öz mövqeyimizi açıqladıq və mən sizə açıq deyirəm. Baxmayaraq ki, bir çox hallarda bizi güya Avropa ölkələrinin, Avropa Birliyinin maraqlarını, Azərbaycanın maraqlarından üstün tutan bir siyasi qüvvələr kimi təqdim etməyə çalışırlar. Əsla belə deyil. Əgər siz izləsəniz, görərsiniz ki, uzun illərdir ki, mən
Minsk qrupu həmsədrlərinin tərkibinin dəyişdirilməsi ilə əlaqədar təkliflər verirəm. Mənim təkliflərim əsasən ondan ibarət olub ki, xüsusilə Fransa bu həmsədrlər qrupundan çıxarılsın. Çünki hərbi müttəfiqliyi olan Ermənistanla Rusiya həmsədrlərdən biridir. Fransa da faktiki olaraq Ermənistanın həm fikridir və tərəfdaşıdır. Onlar bilirsiniz ki, Frankofoniya deməli birliyində də Ermənistan Fransa ilə Kanada ilə birlikdə o birliyə də daxildir. Bundan başqa Fransa da səhv etmirəmsə Ermənistandan sonra ən çox erməninin yaşadığı ölkə Fransadır. Orada təxminən yarım milyon erməni millətindən olan adamlar yaşayır və onların bir çoxu həm mətbuat orqanlarında yer tutublar, eyni zamanda biznes sahəsində kifayət qədər imkanlı, həm də seçkilərə təsir etmək imkanlarından malik olan varlı adamlar, varlı erməni millətindən olan şəxslər var ki, təbii ki, onlar Fransanın siyasətinə təsir edirlər. Ona görə hələ uzun illər bundan əvvəl və özü də dəfələrlə mən təklif etmişəm ki, Amerika Birləşmiş Ştatlarından başqa Ermənistanla təhlükəsizlik müqaviləsində eyni yerdə olan, müttəfiqlik münasibətlərində olan Rusiya Ermənistanın mənafilərini, Azərbaycanla müttəfiqlik münasibətlərində olan Türkiyə isə Azərbaycanın mənafilərini müdafiə edən dövlətlər kimi Minsk qrupu həmsədirliyinə daxil olmalıdır və Fransa Minsk qrupu həmsədirliyindən kənarlaşdırılmalı, Türkiyə Minsk qrupu həmsədirliyinə daxil edilməlidir. Mənə elə gəlir ki, hər halda Türkiyənin bu məsələlərlə əlaqədar təsir imkanları ən azı bu günlər ərzində hələ indiyədək baş verən hadisələr nəticəsində artıq xeyli dərəcədə çox olacaq, artacaq. Yəni, Türkiyə Azərbaycana qorşu bir dövlətdir. Dağlıq Qarabağ Türkiyənin sərhədlərinin yaxınlığında yerləşir və indi məlumatlar gəlir ki, oraya PKK terrorçuları gətirilir, PYD terrorçuları gətirilir. Yəni, Dağlıq Qarabağda stabilliyin olması, sülhün olması. Bütövlükdə Azərbaycan və Ermənistan ərazisində sülh münasibətlərinin davamlı bir stabilliyin mövcud olunması Türkiyənin çıxarlarına aid olan bir məsələdir. Ona görə Türkiyənin bu məsələlərə müdaxiləsi tamamilə təbiidir və Türkiyə öz maraqlarını baxımından da bu məsələlərlə əlaqədar öz mövqələrini açıq şəkildə ortalığa qoymalıdır. Yəni, Türkiyənin burada başqa əhəmiyyətli cəhətləri də var. Türkiyə NATO birliyinə daxil olan ölkələrdən biridir və bütün dünyada etiraf olunur ki, Türkiyə ordusu NATO orduları sırasında Birləşmiş Ştatların ordusundan sonra ikinci ordudur və bütövlükdə dünyanın ən güclü bir neçə ordusundan biri Türkiyə ordusudur. Bundan başqa Bakı-Tbilisi-Ceyhan neft kəməri Azərbaycanın, Gürcüstanın və Türkiyənin ərazisindən gedir. Və Türkiyədən bu neft məhsulları deməli dəniz üzərindən bundan başqa qaz dəhlizi, TAP kəməri, TANAP kəməri, dəmir yolu, Bakı, Tbilisi, Kars, dəmir yol xətti, avtomobil yolları, yəni bu baxımdan bu kommunikasiyaların məhz Azərbaycan, Gürcüstan və Türkiyə üzərindən getməsi və şərqlə qərbi Asiyanı Avropa ilə birləşdirən bütün xətlər, kommunikasiyalar məhz Azərbaycan, Gürcüstan, Türkiyə üzərindən keçir. Yəni bu baxımdan Türkiyənin bu regionda maraqları hökmən nəzərə alınmalıdır və yəqin ki nəzərə alınacaq. Təbii ki, həm Xəzəryanı dövlətlərdən biri olduğu üçün, eyni zamanda Azərbaycanla ciddi dövlət sərhəddi olduğu üçün, Gürcüstanla dövlət sərhəddi olduğu üçün Rusiyanın da deməli, bu Güney Qafqazda maraqları var və təbii ki, Rusiyada bu məsələlərə müdaxilə etmək və bu regionda təsir imkanlarını tamamilə itirməmək istəyir. Yəni, bu baxımdan Rusiyanın, Türkiyənin, Azərbaycanın bu regionda olan siyasətinin uzlaşdırması nəticəsində hər hansı bir irəliləyişlərə nail olmaq mümkündür və bizim əslində ən böyük silahımız, ən böyük gücümüz məhz bizim haqlı olmağımızdadır. Bir daha təkrar edirəm ki, döyüş əməliyyatları Ermənistan ərazisində getmir. Azərbaycan Ermənistan ərazilərini işğal etməyib. Ermənistan Azərbaycanın ərazilərini işğal edib.
Ermənistan qoşunları Azərbaycanın ərazisindədir. Bugün də Ermənistan ərazisindən Azərbaycanın şəhərlərinə bombalar yağdırılır. Azərbaycanın dinc əhalisi bomba zərbələrinə məruz qoyulur. Artıq 30-a dək deməli mülki şəxsin həlak olması barədə məlumatlar, rəsmi məlumatlar yayılıb. Artıq 30-u da keçib. Yəni bu özü göstərir ki, Azərbaycanın bu haqq işinin irəli getməsi, həyata keçməsi üçün Azərbaycan indiki geopolitik şəraitdən, bu geopolitik fürsətdən, tarixi fürsətdən yararlanmalıdır. Əgər diqqət yetirsək, Fransanın mövqeyi o qədər də dəstəklənmir. Başqa bir tərəfdən, Fransa Azərbaycanın sərhədlərindən çox uzaqda yerləşən bir dövlətdir və Fransanın Azərbaycana təsir imkanları da qeyd etdiyim dövlətlərdən xeyli dərəcədə məhduddur. İqtisadi maraqları da var, amma görünür ki, Avropa siyasətçiləri, xüsusilə Fransanın dövlət rəhbərləri öz siyasi maraqlarını Fransanın iqtisadi maraqlarından üstün tuturlar. Çünki belə görünür ki, məsələn, Fransada seçkilərdə qalib gəlmək üçün anti-türk, pro-erməni münasib siyasət yeridilməlidir ki, o seçkilərdə səslərin əksəriyyətini qazana bilsin. Ancaq məsələn, mənə elə gəlir ki, Avropa strukturları bu məsələyə kifayət qədər səthi yanaşırlar. Eyni zamanda Böyük Britaniyada faktiki olaraq əslində Azərbaycanın ərazi bütövlüyü tanıdığını bəyan edib. Ondan sonra Türk Şurası dövlətlərindən, Özbəkistandan sonra Qazaxıstandan da Azərbaycanın ərazi bütövlüyünə hörmət ifadə edilən bəyanatlar gəldi. Gürcüstandan müəyyən pozitiv mesajlar var. Mən gözləyirəm ki, Gürcüstan daha ciddi bir münasibət bildirməlidir. Çünki Gürcüstan açıq aydın mən deyirəm ki, bu məsələdə mövqeyini ortalığa qoymalıdır. Yəni, Ermənistanla Azərbaycan arasında balans siyasəti yeritmək kimi bir konfortu yoxdur Gürcüstanın. Çünki Gürcüstan faktiki olaraq iqtisadi baxımdan tam şəkildə Azərbaycanın asılılığında olan, yəni iqtisadi münasibətləri Azərbaycanla qurmaq zorunda olan, öz inkişafı üçün Azərbaycanla dostluq və müttəfiqlik münasibətləri qurmaq məcburiyyətində olan bir ölkədir. Ona görə mən hesab edirəm ki, Azərbaycan hökuməti də bu məsələni nəzərə alaraq Gürcüstanın bu balans siyasətinə birmənalı şəkildə son qoyaraq Azərbaycanın mövqeyini dəstəkləməsi üçün Gürcüstandan bu tələb edilməlidir. Bizim indi həm siyasi baxımdan, həm iqtisadi baxımdan belə imkanlarımız var. Eyni zamanda Ukraynanın Azərbaycana dəstək verməsi mühüm hadisələrdən biridir. Çünki Ukrayna Avropa dövlətidir. Ukraynanın 40 milyondan artıq əhalisi var və Ukrayna dövləti, Ukraynanın indiki siyasi hakimiyyəti Avropa və Amerika Birləşmiş Ştatlarının siyasi hakimiyyətləri tərəfindən mühüm olaraq bir nömrəli bir tərəfdaş kimi müdafiə olunan bir hakimiyyətdir. Yəni bu baxımdan Ukraynanın müdafiəsi Azərbaycanın mövqeyində olması çox əhəmiyyətlidir. Əfqanistanın Azərbaycanın mənafilərini müdafiə etməsi və Azərbaycan ərazi bütövlüyünə hörmətlə yanaşmasını bəyan etməsi bizim üçün həm də o baxımdan xüsusilə əhəmiyyət kəsb edən bir məsələdir ki, hal-hazırda Əfqanistanda olan hakimiyyət faktiki olaraq Amerika Birləşmiş Ştatlarının istəklərinə daha uyğun olan bir formada seçilmiş bir hakimiyyətdir. Yəni Amerika hakimiyyəti ilə Amerika Birləşmiş Ştatlarının indiki siyasi hakimiyyəti ilə öz siyasətini uzlaşdıran bir hakimiyyət mövcuddur Əfqanistanda. Pakistanın Azərbaycanı müdafiə etməsi çox mühüm məsələlərdən biridir və çox maraqlıdır ki, Pakistan bir tərəfli qaydada Azərbaycandan xüsusi bir deyək ki, qarşılıq görmədən uzun illərdir ki, Azərbaycanı birmənalı şəkildə müdafiə edir. Mən xatırlayıram ki, hələ 90-cı illərin əvvəllərində Azərbaycanı bir müstəqil dövlət kimi ilk tanıyan dövlət Türkiyə oldu. İkinci dövlət Rumuniya idi, üçüncü dövlət Pakistan idi. Və sonraki bütün mərhələlərdə də Pakistan birmənalı şəkildə Azərbaycana dəstək verir. Pakistanın dəstəyi o baxımdan əhəmiyyətlidir ki, Pakistan əhalisinə görə dünyanın ən böyük, ən ciddi dövlətlərindən biridir. Pakistan çox güclü orduya malik olan bir dövlətdir və Pakistan atom nüvə silahına malik olan yeganə müsəlman dövlətidir. Yəni bu baxımdan Pakistanın da Azərbaycanı dəstəkləməsi, Türk Şurasının Azərbaycanı dəstəkləməsi, İslam Konferansının Azərbaycanı dəstəkləməsi, yəni Macaristan da Türk Şurasına aiddir. Hə, ona görə onu ayrıca adını çəkmədim. Yəni bunlar çox əhəmiyyətlidir və mən hesab edirəm ki, hal-hazırda Azərbaycanın Qarabağı işğaldan azad etməsi üçün unikal bir şans yaranıb və bu şansdan mütləq istifadə etmək lazımdır. Bu hakimiyyətə ilk görüş olubdur, danışdıq barədə.
Ne baş verirse bunun adını Müsavat Partiyasının hakimiyyətin diyaloğu saya bilərik. İki bayağı format kabul etmirik dediniz. O belli partiyalar var ki tanımırım dediniz hatta. Ola bilir ki Müsavat Partiyasının kabul etdiyi bəzi müxalifət partiyaları bilir ki o formata siz razı olasınız ki bəli biz bu partiyalarla bir formatta hakimiyyətin diyaloğu razıyıq. Bu iki sualınızdan sonra bir sual olacaq. Xeyri təkliflər irəli sürmüşük və bu təkliflərin bir çoxu yerinə yetirilib, bir çoxu yerinə yetirilir. Bəziləri hələ yerinə yetirilməyib. Yəni bu məsələlərdə hakimiyyətin davranışlarından çox şey asılı olacaq. Yəni mən Müsavat Partiyası hansı şərtlərlə, hansı təkliflərlə çıxış edir, onların diqqətinə çatdırmışam və bu təkliflər yerinə yetirilsə, təbii ki, Azərbaycanda olan bu indiki siyasi həmrəylik şəraiti davamlı ola bilər. Ancaq hələlik orada mənim irəli sürdüyüm çox ciddi bir neçə təklif barədə hər hansı bir irəliləyiş yoxdur. Açıqlamağa ehtiyac duymuram, çünki bu mənim tərəfimdən bir populizm olardı. Mənə çoxlu suallar ünvanlanır. Falan məsələni dediniz mi? Falan məsələni dediniz mi? Mən amma o suallara cavab vermirəm. Çünki burada populizmi yeri yoxdur. Yəni hal-hazırda mən hesab edirəm ki, Azərbaycan dövlətinin mənafələri üçün həlledici bir dövrdür, mühüm bir dövrdür. Yəni belə bir məqamda daxili siyasi mübarizəyə girişmək, reyting toplamaq üçün hansısa populist açıqlamalar verməyin yeri yoxdur və biz bunu əvvəllər də etməmişik, təbii ki, indi də etməyəcəyik. Əgər Ağlabatan Müsavat Partiyasının prinsiplərinə zidd olmayan, Azərbaycan cəmiyyətinin maraqlarına zidd olmayan və Müsavat Partiyasının maraqlarına zidd olmayan hər hansı bir formatlar, hər hansı bir müzakirələr təklif olunacaqsa, təbii ki, biz bunları müzakirə edəcəyik. Diyaloq formasına keçmək də sizin təkliflərinizin icrasından? Xeyri dərəcədə ondan asılı olacaq. Yəni, bu təkliflərimiz qabul olunsa, biz bu söhbətlərin ciddi olduğu nəticəsinə gələcəyik və biz həmişə, Müsavat ciddi partiyadır və biz həmişə ciddi münasibətlərin tərəfdarıq. Arif bəy, son olaraq, Prezident İlham Əliyev müsahibələrinin birində dedi ki, sülhün qarantı Türkiyə və Rusiya olmalıdır bu bölgədə. Bu Azərbaycana mənfi müsbət tərəfləri ola bilərmi ki, həm demokratik baxımdan tutaqdır, Qarabağ Şadan azad olduqdan sonra mənfi tərəflər ola bilərmi Türkiyənin Rusiyanın qarantı olması? Ümumiyyətlə, siz necə baxırsınız? Çox çalışdı Rusiyalı jurnalist ki, İlham Əliyevdən o sözü alsın, İlham Əliyev o sözü birbaşa demədi. Mən də birbaşa demeyeceğim. Yəni, mənim bu məsələlərlə əlaqədar mövqeyim ondan ibarətdir ki, Azərbaycan Türkiyə ilə münasibətləri, bax indi yaranmış bu münasibətləri saxlamalıdır, qorumalıdır, inkişaf etdirməlidir. Türkiyə Azərbaycanın milli təhlükəsizlik konsepsiyasında mühüm olan birinci yerdə duran dövlət olmalıdır. Ancaq yalnız Türkiyə ilə əməkdaşlıq yetərli deyil. Azərbaycan Güyan Birliyində öz fəaliyyətini genişləndirməlidir. Ukrayna ilə, Moldova ilə, Gürcüstanla münasibətləri yaxşılaşdırmalıdır. Son dövrlərdə bilirsiniz ki, Ukrayna ilə Türkiyənin orduları Ukrayna ərazisində hərbi təlimlər keçirdilər. O hərbi təlimlər öz miqyasına görə, hətta Türkiyənin Azərbaycan ordusu ilə birlikdə keçirdiyi hərbi təlimlərdən daha geniş miqyaslı hərbi təlimlər idi. Bunlar ciddi məsələlərdir və biz burada ona nail olmalıyıq ki, bir tərəfdən Türk Şurasının inkişaf etdirilməsi, İslam Konferansında mövqelərimizin möhkəmləndirilməsi, Avro İnteqrasiya siyasətimizin elə Azərbaycan Milli Təhlükəsizlik konsepsiyasında da nəzərdə tutulub, onun da inkişaf etdirilməsi, o istiqamətdə fəaliyyətin göstərilməsi, eyni zamanda Güyan Birliyinin, yəni Moldova, Ukrayna, Gürcüstan, Azərbaycan Birliyinin Türkiyə hesabına genişləndirilməsi və bu zolağın daha şimala, məsələn, Baltikyanı ölkələrə doğru və əgər gələcəkdə geopolitik şərtlər imkanı verərsə, Xəzərin o üzündə, yəni bilirsiniz bir ara Özbəkistan da bu qurum, Türkmənistan da bu qurumun üzvü idi, Özbəkistanın, Qazaxıstanın, Qırğızıstanın da bu birliyə gələcəkdə qoşulması, Baltikyanı respublikaların, Polşanın da bu birliyə qoşulması mümkündür. Təbii ki, bu strateji planlardır. Xatırlayıram. Yox, indi də üzvü deyil. Yəni, çıxdılar. Yəni, demək istəyirəm ki, bunlar strateji planlardır və açığı bunların bir çoxu 2009-cu ildə qəbul olunmuş Azərbaycanın Milli Təhlükəsizlik konsepsiyasında öz əksini tapmış məsələlərdir. Yəni, belə daha belə geniş miqyaslı yox. Hər halda onun ilkin, yəni o baza prinsiplər orada öz əksini tapıb. Təəssüf ki, uzun müddət Azərbaycan hakimiyyəti bu siyasətin görünür bugünə hazırlaşdığı üçün, yəni nədənsə bu siyasəti yerinə yetirmirdi. Ancaq son dövrlərdə
Xüsusilə bu son 12 gündə Azərbaycan hakimiyyətinin apardığı xarici siyasəti mən düzgün siyasət hesab edirəm və bu şəkildə davam etmək, öz siyasi iradəsini ortalığa qoymaq və müttəfiqlərin sayını artırılması istiqamətində fəaliyyəti davam etdirmək zəruridir və mən inanıram ki, həm xarici, həm daxili siyasət, eyni zamanda Azərbaycan xalqının bu indiki birliyinin qorunub saxlanması mümkün olsa, Azərbaycan ordusunun düşmən üzərində qalib gəlib Azərbaycanın ərazi bütövlüyünü təmin etməyə gücü çatacaq. Harbi, təşəkkür edirəm. Vaxt ayırdınız, suallarınıza cavab verdiniz.